Sentyabrın 12-sindən Bakıda ilk dəfə olaraq keçirilən Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələrinin 3 qardaş 2021 birgə beynəlxalq təlimi isə adı çəkilən ölkələrin qardaşlığının dünyaya növbəti dəfə nümayişidir. Belə bir açıqlama ilə Türkiyənin Azərbaycandakı keçmiş hərbi ataşesi Etjatda olan Türk xalqi general Yüdel Karaos sıxış edib. O təlimin region üçün vəd etdiyi məqamlardan da danışıb.